Poezi dergileri. Hürmetli dinleyiciler, indi ise sizi şair Hüseyin Kürdoğlu'na hasr olunmuş verilişi dinlemeye davet edirik. Daha gel ayrılak Mecnun bulağı, yine görüşüne gelerem elbet. Tanış ses, doğma nefes. Hay usta, sesin radyo dalgalarından gelse de, yəqin ki, ruhun laçında, Məcnun bulağın başındadır. Yadındadır, bizləri dağlara, Məcnun bulağa aparmışdım. Deyirdin ki, bu bulaq olmasaydı, mən heç şair də olmazdım. Axı, uşaqkən anan sənə deyib ki, Məcnun bulaqdan su içən söz, saz adamı olur, şair olur, ay bala. Sən şair kimi Azərbaycandan da kənarda tanınırdın. Amma ananın o sözlərini həmişə sevə-sevə xatırlayırdın. Məcnun bulağın suyuna ilahi bir qüvvə kimi inanırdı. Çadıra yağışdan tez çatsın deyə, yanır yaxasında bir qızıl ulduz çıxır ayaq yalın göy çəmənliyə, öpür ayağını yaz şəhləri, zəhəngin qulpuna dolaşır teli, incədir çırmanmış ağ biləkləri, bir də topqalanmış nazikçə beli, qurutlar sıxlaşır, ildirim çaxır, düşür ilk qətirələr, iri qətirələr, sən üstə suların aranla axır, yüyülməz yağışla bu xatirələr. Daha gəl ayrılaq Məcnun bulağı, yenə görüşünə gələrəm əlbət, səninlə gül açar şehrimin bağı, bəhrəsli vətənə öləm əlbət. İnsanın dünyaya gəlişi əvvəl bir ailəni, sonrasa el-obanı sevindirir. Hüseyin Kürdoğlu da 1934-cü ilin 15 iyununda dünyaya, Laçının Molla Əhmədli kəndində göz açanda qohum-qardaş, el-oba Həsən kişiyə göz aydınlığı verdilər. Bəxtinin at üstə, ruzusununsə bol olmasını arzuladılar. Həyatın enişindən, yoxuşundan xəbərsiz olan qayğısız Hüseyin isə anası Fizzə xanımın laylaları, bayatıları ilə böyüyərək ayağını torpağa basıb öz yolu ilə getməyə başladı. Qocaların sözünə, söhbətinə qulaq kəsilən, aşıqların dastan söyləmələrinə heyrətlə qulaq asan Hüseyin hələ uşaqkən şeirin, sənətin sehrinə düşdü. İlk şeiri Laçın rayonunda çıxan qəzet səhifəsində çap olunur. İlk şeiri onu doğma məktəbdə şair kimi tanıdır. 1950-ci ildə Gözəldir rədifli qoşması Azərbaycan Gəncləri qəzetində işıq üzü görür. Böyük arzularla yaşayan Hüseyin oxumaq, öyrənmək istəyirdi. 7 illik məktəbi doğma kənddə bitirdikdən sonra əvvəl Ağdam şəhər bir saylı orta məktəbdə, daha sonrasa Qubadlıdakı Xanlıq kənd məktəbində orta təhsilini başa vurur.
1953-cü ildə Azərbaycan Dövlət Universitetinin Filologiya Fakültəsinə daxil olur. Tələbəli illəri onun şeirə, sənətə olan arzusuna qol qanad verir. Ədəbiyyat dərnəyində söylədiyi şeirlər onun imzasını qəzet səhifələrinə çıxartdı. Yurdumun eşqini gözündən içdim. Gördü bu dünyanı gözüm, ey bulaq. Büküb dizlərimi əyildim sənə. Bir də bükülmədi dizim, ey bulaq. Gənc şairin ilham mənbəyinin dağların dərin qatlarından süzülüb gələn, düşüncəyə cövhər qatan bulaq suyu kimi şəffaf olması ədəbiyyata yeni orijinal təbiətli bir şairin gəlməsindən xəbər verirdi. İlk şeirlərindən onun şair olduğunu söz sərrafları da təsdiqlədilər. Universitetimizdəki Ədəbiyyat Dərnəyi öz işinə 1940-cı ildən başlamışdır. Hazırda bu dərnəyin 40 nəfərdən çox üzvü vardır. Hüseyn Kürdoğlu ümid verən gənclərdəndir. Onun şeirləri təbii, səmimi və axıcıdır. Gənc şair qələmə aldığı mövzunu dərindən duyub yaşamadan yazmır. Bir gözəldən ilham aldım, dağ döşündə fikrə daldım. Öz qəlbimi tutub çaldım, şair elər bu saz məni. Hüseyn Kürdoğlu Görüş Xatirəsi şeirində bizim ölkədə şeirin, sənətin nə qədər yüksək qiymətləndirildiyini bədii lövhələrlə əks etdirmişdir. Bəxtiyar Vahabzadə, Xalq şairi, 1955-ci il. Azərbaycan Dövlət Universitetini 1958-ci ildə bitirən Hüseyn Kürdoğlu, əmək fəaliyyətinə Azərbaycan Televiziya və Radio Verilişləri Komitəsində Ədəbi Dram Şöbəsində redaktor kimi başlayır. Sonra o, Azərbaycan Elmlər Akademiyasının Şərqşünaslıq İnstitutunda çalışmaqla yanaşı, 1966-cı ildə Abdulla Qoranın poeziyası mövzusunda namizədlik dissertasiyasını müdafiə edir. 1968-ci ildən 1993-cü ilə qədər Şərqşünaslıq İnstitutunun İran Ədəbiyyatı Şöbəsində böyük elmi işçi vəzifəsində çalışan Hüseyn Kürdoğlu, daha sonralar Azərbaycan Elmlər Akademiyasının Nizami adına Ədəbiyyat İnstitutunda elmi tədqiqatlarla məşğul olur. Ustad, onda təbiətim o ecazkar qoynunda sənə söz verdim ki, rəngli boya ilə sənin portretini çəkəcəm. Sənsə gülümsəyərək, sən bu təbiəti çək, məni yox. Sən özün də elə bütün ruhunla başdan ayağa, ayaqdan başa təbiət adamıydın, ustad. Çoban dodağında ney dilə gəlir? Bir gəlin bilir ki, tütək nə deyir. Obadan aralı dağlar başında eşq ilə çırpınan ürək nə deyir. Gölün kənarına bir ördək düşüb. Bəs hanı sirdaşı neçin tək düşüb? Durna qatarından bir lələk düşüb. Hicran çəkən bilər lələk nə deyir. Bir sevda gətirdi səni yaylağa. Səcdə qıl, Kürdoğlu, yalvar budağa. Eşidib gəlmisən, gəlmir bulağa. Dərdindən öldüyün mələk nə deyir? İlk gündən Hüseyn Kürdoğlunun dili çox zənginliyi ilə seçilirdi. Onun şeirlərində sarı aşığın yanğısı, Ələsgərin lirizmi, Səməd Vurğunun dilinin epik təbiiliyi bir vəhdət şəklində özünü göstərirdi. Haqdan gəlir, suyun haram götürməz, şeirimizin tərtərisən ay dədəm. Haramlar göz dikməsin gözünə, Şahi Mərdan xəncərsən ay dədəm. Ay orağı kəhkəşanı biçsə də, təşnə zaman dəryaları içsə də,
bundan belə min il gəlib keçsə də aşıqların sərvərisən ay dedem. Saçlarıma yağırsa da qar gündə, sözlərindən gözüm dərir var gündə, Kürdoğluya qara geymiş dar gündə, sən bir ümid səhərisən ay dedem. Deyirlər peyğəmbər kimi şairə də dağlarda vergi verilir. Kürdoğlu Hüseynin nümunəsində bu əfsanə həqiqət çizgisi kəsb edir. Hüseyn auditoriyada, kabinetdə şair olmuyor. İlk mühazirəni ona meşə mürəbbisi oxuyur. Partası qaya parçası, mürəkkəbi çəmən şehi, qələmi çoban çomaq olub. Fizzananın alaçıq çubuğundan asıb yırğaladığı poeziya beşiyinə üç meh eyni vaxt əsib. İşıqlı dağından, ələskər sazından, Füzuli sözündən. Təbiət, folklor və klassik şeir üç zirvədən tökülən şəlalə kimi bugün də şeirinin su içdiyi dirilik çeşməsi olaraq qalır. Yaşar Qarayev, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü, professor. 1985-ci il. Səsim məni sözümə sahib çıxmağa səslədi. O vaxtlar elədiyim eskizlər emalatxanamdadır. Portreti çəkməyin əsl zamanı yetişib ustad. Doğru qəlbin, doğru sözün şahidir. Doğru qəlbin, doğru sözün şahidir. 90-cı illərdə Hüseyn Kürdoğlunun yazdığı şeirlərdə İşğal olunmuş yurd yerlərinə, dağlara, kəndlərə sevgi, həsrət və ağrı ilə yazılmış qılınc kimi kəsən misralar haray çəkir. Laçın işğal olunandan sonra şairin qəlbinin səsi qələmi ilə ürəklərdə şırmaşdı. Qismət olmayaydım ayrı torpağa, gözlərim Laçını görəydi bir də, sürünüb çıxaydım işıqlı dağa, Əllərim bənövşə dərəydi bir də. Beş bulaq üstündə quruydum dəyə, Canım alan yara can deyə deyə. Dildirim çaxanda baxıydı göyə, Qaçaydı, qoynuma girəydi bir də. Biçarə Kürdoğlu, ah çəki dinlə, Bu qanlı dövranın hökmünü dinlə. Qoşa at minəydim ona zəninlə, Köhləni yanımca süreydi bir də, Gözlərim Laçını görəydi bir də. Ustad, sən söz, saz adamıydın. Misri havasını dinləməkdən doymazdın. Misri qanı coşdurur, ruhu oyadır, qəhrəmanlığa, Düşmən üzərinə hücuma səsləyir adamı deyirdin. Hər dəfə emalat xanımda aşıq dostum misrini səsləndirəndə yadıma o dağlar, o bulaqlar sən düşürsən ay usta. Hüseyn Kürdoğlunun vətən, torpaq sevgisi şeirlərinin şah damarında axan qandır. Elə ona görə vətən itkisi. Yurtsuzluq dərdi şairin şeirlərində rekviyem kimi səslənir. Dünyanı bu haqsızlığa qarşı haqq ədalətə səs verməyə çağıran Hüseyn Kürdoğlunun dərddən yoğrulmuş misraları sazdakı Misri havası kimi insanı yandırıb yaxır. Ancaq biganə kar və kör dünyadan səs çıxmır ki, çıxmır. Şair vətən yolunda şəhidlik zirvəsinə ucalan qəhrəmanları ilə qürur duyur, təskinlik tapır. Haqqın, ədalətin qələbə çalacağı günə inanır. Ey mənim kitabıma adı düşməyən igid, bağışla bu qocanı, keç sonsuz günahından. Son mənzilin hardasa mənim qibləgahımdır, qəbrimə nur çilənsin xaliqin dərgahından. Gələr intiqam günü, çiçək açar muradın, vətən dağları kimi ucadır əziz adın. İgitlik sınağında Şah-ı Mərdən ustadın, ruhu ərmağan aldı o qaliblər şahından.
Vətən şəhidlərinin hamısı öz balamdır. Hər igid xatirəsi bir əbədi qalamdır. Hər gün ilk ibadətim ruhunuza salamdır. Adınıza gün doğar bu yurdun sabahından. Tarixin yollarında nə müsibət çəkmişik. Odumuzdan od verib həm də minnət çəkmişik. Yuvamızda qərib tək ağır qürbət çəkmişik. Məhşər zülmü görmüşük zamanın bədbaxından. Baş daşınız üstündə aypara mənə mehrab, qələmim sizinlədir ürəkdə qaldıqca tab. Hələ son sözüm deyil bu gözü yaşlı kitab. Zəfər tufanı qopar Kürdoğlunun ahından. Torpaq eşqi çox müqəddəs bir eşqdir. Acizə həyatdan misal gətirmək olar. Arı beçə verəndə o beçəni təzə tətəyə yığmaq lazımdır. Əgər gecikirsənsə, o ləşkərin üstündə olan arı küsür, acıq elir, didərgin düşür, qaçır və ləşkəri də dalınca gedir. Onları heç bir şeylə qaytarmaq mümkün olmur. Ancaq qarşısına torpaq atanda o ləşkər, arı ləşkəri, arı qoşunu qaydır öz yuvasına. Torpaq eşqi deməli, təkcə insanda yox, başqa canlılarda da nə dərəcədə var ki, torpaq onu qaytarır, ayrı heç bir şey, su da qaytarmır, heç nə qaytarmır, amma torpaq atanda o arı öz yuvasına qaydır. Bizim də torpaq eşqimiz o qədər böyük ki, inanıram ki, biz də, bizim ləşkərimiz də elə qaydacaq. Qarqar mənəm, xaçın mənəm, heyranıyam Qarabağın. Qayalarda yuva quran, tərlanıyam Qarabağın. Bülbüllərin avazıyam, turaçların pərvazıyam, həm tarıyam, həm sazıyam, kamanıyam Qarabağın. Nələr gördü gözüm, nələr, qançlənmiş qərinələr, qucağımda cüyürmələr, ormanıyam Qarabağın. Dağ başında tacım Şuşa, anam Şuşa, bacım Şuşa, qoy səndən söz açım Şuşa, ozanıyam Qarabağın. İgid soyu simsarı var, laləzarı, gülsarı var, burada Vaqif məzarı var, qurbanıyam Qarabağın. Hüseyn Kürdoğlu təkcə söz sərrafı deyildi, o həm də böyük tədqiqatçı alimidir. Həmişə halal sözdən, fikirdən bəhrələnmiş Hüseyn Kürdoğlu sarı aşığın həyat və yaradıcılığını, cüngülərini, bayatılarını, dəyişmə və tapmacalarını sevgi və səbirlə tədqiq edib, özünün etiraf etdiyi kimi 5-ci və hələlik axırıncı kitabını nəşrə hazırladı. Və bu böyük şərəf ona nəsib olduğundan özünü bütün arzularına yetmiş kimi bəxtiyar sandı. Ağ bulut saçıma tənə ilə baxma, könül qocalmasın, göz qocalmasın. Dünya şairləri vaxtsız qocaldır, kaşı gözəlləri tez qocalmasın. Gözəllik sevdası dərindir, dərin. Sərrafam, qədrini bilməm gövhərin. Gəncliyin barını vaxtında dərin. Ürək həsrət çəkib üz qocalmasın. Sevənlər min səfa duysun vaxtında. Nur saçın eşqini uca taxtında. Şair Kürdoğlu da qoca vaxtında. Gözəldən yazır ki, söz qocalmasın. Hüseyn Kürdoğlu müasir Azərbaycan poeziyasının bütün şəkillərində yazıb yaratmışdır. Hecada da, əruzda da. Yüzlərlə şeir, poema, qəzəl, qoşma nəşr etdirmişdir. Hamısı da uğurludur. Amma o, dörtlüyün, bayatının, təznisin əsl böyük ustadı və bu sahədə müasir olan şairlərin çoxundan üstündür. Hüseyn Kürdoğlunun ədəbi irsi bir növ müxtəsər poetik Azərbaycan ensiklopediyası təsir bağışlayır. Bəkir Nəbiyev, akademik. Gözlerimden sarılır, sözüm bana ben dolar, beni beri
Şairler arasında janr ve forma seçimi təkcə onun istedadı, ilhamı ilə bağlı olmur. Bu ədəbi axtarışda şairin dünya görüşü, intellekti mühüm rol oynayır. Klassik poeziya ənənəsində dördlüklərin xüsusi yeri var. Hüseyn Kürdoğlu müasir poeziyamızda bu ənənəyə yeni nəfəs, can verdi. Qələmə aldığı ikilikləri ilə, üçlükləri ilə, dördlükləri ilə, qəzəlləri ilə müasir Azərbaycan poeziyasında məzmun və forması daxilən hikmətlə, məcazla, metafora ilə yüklənmiş orijinal şeirlər toplusunu yaratdı. Eşqin odlarını qala könlümə, ölüncə ateşi qala könlümə. Ayrılıq yüz kərə yürüş eyləmiş, yol tapa bilməmiş qala könlümə. O xoş günlər mənim, o çağlar mənim, obalar, oymaqlar, ocaqlar mənim. Sevgimin şahidi bir şəlalə var, qanımda həmişə o çağlar mənim. Eşqin zirvəsinə bircə yol çıxar, hər aşiq budağa bircə yol çıxar. Qəlbindən adımı çıxarsan əgər, dübarə qaytarma, bircə yol çıxar. Dərdimin sayını bilə bilmirəm, güllər içində də gülə bilmirəm. Ölüm yatağına düşsəm də tez-tez, sən yada düşürsən, ölə bilmirəm. Eşqin ocağını başımda qala, dağ olub saxlaram başımda qala. Səninlə üzbəüz oturan zaman, ağlım inanmıram başımda qala. Payızdır, obalar yayladan köçər, quşlar qatarlanıb dəryadan köçər. Qonaq da gəlmirsən ildə bir kərə, demirsən, Kürdoğlu dünyadan köçər. Demirsən, Kürdoğlu dünyadan köçər. Çəkinmədən deyə bilərik ki, Hüseyn Kürdoğlu xalq dili ilə ədəbi dilin qovşağında sözdən heyrətamiz bir abidə ucaltmışdı. Ümumiyyətlə, Kürdoğlu yaradıcılığında dünyanın 11 iqlim zonasından 9-unu özündə cəm edən vətənimizin füsünkar gözəllikləri incə, bədii boyalarla vəsf edilmişdi. Qəzənfər Paşayev, filologiya elmləri doktoru, professor. İçsə də sən qaralmaz qəndilimsən, Urmiya. Öz oğlumam sözündən bir pay istə, surətin var günəş üstə, ay üstə, qarlı dağlar var sizdə, çay üstə, bir əbədi mənzilimsən, Urmiya. Bütün məsuliyyətiylə deyirəm ki, millətimizin bugünkü böyük dərdindən, Qarabağ faciəsindən heç kəs Hüseyn qədər çox, onun qədər nüfuz edici yazmayıb. Çünki şair olanlardan heç kəs Laçın və Molla Əhmədinin yoxluğunu onun kimi əyanı yaşamır. Nəslinin ağsaqqalı Bakıda dünyasını dəyişərkən son vəsiyyətini söyləyir. Bir ovuc Molla Əhmədli torpağı gətir, niskilli qəbrimin torpağına qat. Yoxsa
bu mezarda yata bilmərəm. Həsrəti çiğnimdən ata bilmərəm. Bu bir aqsaqqalın sözüdür. Yalnız şeir Hüseynindir. Aqsaqqal sözünü bütün göynərdisi və niskiliyilə şeirə Hüseyn gətirib. Tofiq Hacıyev, akademik. 1997-ci il. Qəm məni qəmçilədi, qəm qışdı, qəmçilədi. Talidən şadlığımdım, üzümə qəmçilədi. Dünya nizamsız bazar, içində şeytan azar. Bir üzgün qaraltıyam, olmuşam dərdə məzar. Bu dağdayam, od saçan bu dağdayam. Dünya bir dərd ağacı, mən də bir budaqdayam. Sözümü izləmişəm, yolunu gözləmişəm. Səni tez görüm deyə dağları izləmişəm. Pərvanə könlümün odlardı yarı. Ağlasam göz yaşım odlardı yarı. Oddan yaransa da bütün bu dünya, tək mənim ölkəmdir odlar diyarı. Müasir Azərbaycan poeziyasında zəngin mövzu və poetik qüdrət sahibi olan Hüseyn Kürdoğlu yaradıcılığının folklor müstəvisində elmi araşdırılması bugün ədəbiyyatşünasların tədqiqat mövzusu kimi öz aktuallığı ilə diqqət çəkir. Dədələr ailədə qadını alınmaz qalıya bənzədiblər. Qalalarsa, uca dağlar başında bina olur. Bu qalalara ar, namus, qürur, şərəf, ləyaqət, sevgi qalaları deyiblər. Böyük kişilər həmişə sevgidən yorulmuş əl çatmaz, ün yetməz belə qalalara arxalanmışlar. Şair Hüseyn Kürdoğlunun qalası da ilk və son məhəbbəti Fəridə xanım idi. Canından da artıq sevdiyi xanımının ad günündə şair güvənc yeri, arxadayaq bildiyi Fəridə xanıma üz tutaraq yazırdı. Fəriş, gəlib çatdın 65 yaşa, 50 ilə yaxın gəlmişik qoşa. Bu evdə işığın gür yansın sənin, mən 70 yaşında dönsəm də daşa, yaşa qurban olum, yaşa, sən yaşa. Şair sevgi dolu misraları 2003-cü il martın 17-sində yazmışdı. Ad günümdə mənə yazdığın sonuncu şeirdir bu Hüseyn. Yadındadır bu şeiri oxuyanda necə incidim səndən. Sənsiz bir ömür nəyimə gərək dedim. Acı bir təbəssümlə özümə baxdım. Sən güclüsən, dözümlüsən. Mənim yoxluğumdan sınma, əyilmə. Övladlarımıza dayaq olmaq üçün, şeirlərimi qorumaq üçün yaşa. Evimizin işığı gör yananda, mənim ruhum da sevinər dedin. Mən səninlə güclüydüm, səninlə dözümlüydüm Hüseyn. Bu ağrılı, acılı günlərimdə dayağım, sirdaşım, sənin həzin, kövrək nəğmələrin, bir də xoşbəxt günlərin yadigarı olan şəkildən üzümə təbəssümlə baxan gözlərindir Hüseyn. Yazılmamış varağam, quruca bir budağam, evimizdə qonağam,
sensiz olanda, sensiz olanda. Torpak tökün gözlerime, budaklarda gözüm kaldı. Ölüm yoktur sözlerime, özüm gittim, sözüm kaldı. Derelerden derdim derin, gedişlerin çiğini serin. Adlı duzlu gözellerin üreğinde izin kaldı. Dolandım her bucağında, ahır yattım kucağında. Benim de el ocağımda odum kaldı, közüm kaldı. Köhlenime külek çatmaz, kılıncım da gında yatmaz. Kitaplarım toza batmaz, oğlum kaldı, kızım kaldı. Deyirlər ki, ölüm gözlə qaş arasındadır. Nə vaxt gələr, heç kəs bilməz. Ancaq yazılan yazılmış, olan olacaq. Özü də o nə tələsər, nə gecikər. Yazılan vaxta gələr. Hüseyn Kürdoğlunun da vaxtı yetişəndə, dağlar çiynində, çaylarsa öz içində köpüklənə-köpüklənə axırdı. Bulaq isə İçində qaynamaqdaydı. İstədi o bulaqdan bir ovuc su içsin. Amma əli göydən asılı qaldı. Ruhu ondan əvvəl içdi o səlsəbil suyunu. Təqvim günü tarixi iyulun 12-si 2003-cü ili göstərirdi. Tərsə yazılı baxdım, qəbri qazılı baxdım, bir şeir bulağıydım, daşdan sızılı baxdım. Söz dənizim, hey coşar söz dənizim, torpaqdan silinsə də silinməz sözdən izim. Kürdoğlu gəldi getdi, qəm nədir bildi getdi, eşqini ağlar qoyub dünyaya güldü getdi.